Amerika Birleşmiş Ştatları Yaponiyada orta mənzilli raketlərin yerləşdirilməsi planlarından imtina edib. Bu barədə Yaponiya mətbuatı məlumat yayıb. Qeyd olunub ki, rəsmi Vaşinqton hesab edir ki, Tokyonun Tomahawk qanadlı raketlərinin yerləşdirilməsi və mövcud tip 12 raketin mənzilinin artırılması əks hücum qabiliyyəti əldə etmək niyyəti ilə əlaqədar olaraq Çini cilovlamağa kifayətdir. Bundan əlavə, ABŞ Yaponiyada ilk növbədə bu cür silahların yerləşdirilməli olduğu ərazilərin sakinləri tərəfindən anlaşma əldə etməyin mümkün olacağına şübhə eləyir. Buna baxmayaraq, Çinin hərbi potensialının güclənməsi ilə əlaqədar qüvvələr balansı dəyişərsə, Amerikanın orta mənzilli raketlərinin Yaponiyada yerləşdirilməsi ilə bağlı müzakirələr bərpa oluna bilər.